Belarus ərazisindən hücuma keçən Rus ordusu ciddi itkilər verib. Sum vilayətində onların minə yaxın texnikası məhv edilib. Bu barədə Sum vilayətinin hərbi administrasiyasının rəhbəri Dmitri Jvitski Telegram kanalında yazıb. O bildirib ki, olay Labedin rayonunda baş verib. 100-ə yaxın tank, qrad və yanacaq daşıyan. Bütün iştirakçılara eşq olsun deyə o vurğuluyor. Videoda bayraqların indirdiyi zərbələr görünür. Həmin görüntüləri təqdim edirik.